Yanıb daha. Yaman günlük bir daha. Bu otaq bir ailənin həm yemək, həm yataq otağı, həm mətbəxi, həm də dəhlizidir. Üç nəfərlik Namazəliyevlər ailəsi 12 ildir ki, Biləcəridəki bu otaqda yaşayır. Ana Əzizə Namazəliyeva deyir ki, bütün günü bu otaqda hansı qabı hardan götürəcəyi, hansı əşyanı hara qoyacağı üzərində baş sındırır. Yəni, imkanım yoxdur, mən bunları hara yığım, hara qoyacaq. Yəni, yoxdur, elə bir şərəfim yoxdur. Ata Əbdüləli Namazəliyev haradasa yük daşımağa, haransa təmizləməyə çağırsalar, həmin günü üzü gülür. Olmasa, gününü necə başa vuracağını bilmir. Bir çağırıb, birdən görsən yer belləmə bazardan, birdən görsən belə çollar təmizləyirəm, birdən görsən ki, uşaqlar çarı birinə zibil atıram, qonşuya zadada. İşimiz olmayandan sonra deyirlər, evdə otursun, birimizin də ətimizi yiyəsən də deyir, evdə iki gün, üç gün getməndə bir başlasın, evdə də problem də yaranır. Evdəki köhnə televizora özünə həmdəm seçən ailənin övladı 10 yaşlı Eldarın ən böyük arzusu çoxlu dostlarının olmasıdır. Dostlarım yoxdur, mənə dost lazımdır, özüm tək oynarım evdə. Ana danışır ki, oğlunun səhhətində problem var, ancaq ailənin dolanışığı ağır olduğuna görə oğlunu həkim apara bilmir. Qıçız adı nə gündə idi? Dərman yazdı, onunla elətdirdim, araları getdi, bir səbəbə ki, dırnaqları yoxdur. Bunun özünə də bir malca lazımdır. Ana deyir, ağır yaşayışlarına görə dəfələrlə ünvanlı sosial yardım üçün müraciət ediblər. Ona verilən cavabsa belə olub. Deyir, işləməyənlərə düşmür. Gər işləyəsiz, heç olmaz 200 manat alasınızsa yardım düşür. O da alınmadı. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sözçüsü Fazil Talıblı Azadlıq Radiosuna deyir ki, Namazəliyevlər işsiz kimi qeydə alınmalıdır. Bundan sonra ünvanlı sosial yardım üçün müraciət edə bilərlər. Təklif edirəm ki, həmin ailəni təmsil edən bir nəfər qeydiyyatda olduğu ünvanın Dövlət Sosial Müdafiə Fonduna müraciət etsin, həmçin Dövlət Məşğulluq Xidmətinə müraciət etsin. O ailənin imkanları, vəziyyəti dərhal araşdırılacaq və müvafiq qanunvericiliyə uyğun olaraq tədbirlər görüləcək. İndilik isə bu ailə öz yoxsul daxmasında siçanların yeməməsi üçün olan qalan ərzaqlarını daha hündür yer tapıb asma haqqında fikirləşir. Taxta divarın uçub tökülməməsi üçün köhnə şifer parçaları axtarıb tapmağa çalışır.